Əslində bu şey yox idi təbii ki. Evdən çıxanda bu şey gözümə rast gəldi, xoşuma gəldi. Bilmirəm nə ilə, çünki bu Aqif Səvədə olan şeyləri, hər mən şeyləri, hər mənada nəfəsi ilə insanın xoşuna gəlməyə bilməz. Məktub yazsan, yağış yağarında yaz. Şəklini divanda çəkilir göndər. Soyuq olsa, şaxta qursa əlini, şəkildə yayılsın. Bağda üzümlər. Soruşma heç kəsdən, Bakı necədir? Küçələr yenələr köylərində. Gecələr aradan qızmış cavanlar dünyanı söylədilər ana dilində. Vallahi deyib gülən günlər doldur. Tanışların çoxu ölməyəmələ. Dərd azar tövbələ. Artsa da hər gün intihar həsrəti Təkcə xəbərsizliyi sıxır adamı. Səs çıxmır Allahdan, radiyolardan. Bahar əvvəlki dəkcə.